löfə gəlir, tərlan, səçilim, löfə gəlir buram. Baxın, ağıllı löfəm. Eşdiniz mi ağıllı löfəm? Bəli, ağıllı löfəm əs budur. Bunu qəşətsə qaldırırıq. Və ağıllı silcimiz də var. Ağıllı silcimiz də var. Ay son. Baxın, ağıllı löfə budur. Ayaqlı löfəm deyirsiniz. Sağa gəl biraz. Görürsünüz, yeriyə bilirlər. Şimdi də sola get. Sola get. Baxın, yeriyə bilirlər. Ağıllı löfə budur. Bu sinif otaqlarınızdakı boş söhbətdir. Çox hörmətli silcimiz bunu siləcək. Bak görürsünüz, öz-özünə silinir. Smart löfə buna deyirlər. Aferin. 25-i də 5-ə bölək. Görəsən cavab neçə olacaq? 2 5-ə bölünmür. 5-i 5-ə böldüm. Bir dəfə, bir dəfə 5-im 5. Çıxdım. 20 oldu. 4. Cavab neçə oldu? 14. İndi 14-ü 5-ə vururam. Görüm yenə də 25-i alacağamı? 5 dəfə 4-ün 20. 5 dəfə 1-in 5. Topladım. 25. Düzü bölmüşəm, elə deyilmi? Və neçə dəfə 14-ü yan yana yazaq? 5 dəfə. 1 2 silci danışma. Danışıram belə. 4. Toplayacağım silci. 8, 12, 16, 20. 20, 23, 24, 25. Değil mi? Bəli, bravo. Düzgün bölmüşü. Aferin bizə. İndi çox hörmətli silcidən xahiş edirik. Löfəmizi silir. Riyaziyyatı deyir, sadəcə pul sayarkən sevirəm. Köklü ifadədir. Görürsünüz mü? Gördünüz. İndi nə edirik? Biz bunu romantik hala salırıq. Və nə görürsünüz? Bəli. Riyaziyyat nədir əslində? Sevgidir, məhəbbətdir, deyil mi? Ay, yalancı, hə? Bir məntiqinizdə yoxlayaq. Bir bərabərdir 5. Bir bərabərdir 5. 2 bərabərdir 25. 3 bərabərdir 125. 4 bərabərdir 625. 5 bərabərdir 1. Keçmişi unutmamaq. Çünki ən başda 1, 5-ə bərabər idi. Düzdür, 120-ni yarıma böl. Bəli. Yox, 120-ni yarıya böl. 60 deyəcək, doğru mu? Yalan dedi. Niyə? Yarı. Yarı demək, 2-də 1 deməkdir. Və 120-ni 2-də 1-ə bölərkən, nə olmalıdır? 240 olmalıdır. 60-ını yarıya böl deyəndə 30 deyirik. Neçə olmalıdır? 2-də 1, deyilmi? Belə bir zad.